İnsan niye ürəyi sıxılır? Müəyyən amillər var. Yəni onu tapmaq lazım. Kökü nədir? Nə olur? Nə baş verir? Bəzi vaxtlar kökü ruhumuz kiçikdir. Hər xırda detal bizi narahat edir. Bunun üçün biz nə etməliyik? Ruhumuzu böyütməliyik. Ruhun böyütməyin yolu nədir? Rəcəblə Şaban ilə ruhun böyüməsi üçün mükəmməl bir dənə günlər. İbadəti, orucu, zikir, ruh get-get ələmləşirəklək, sıdrak olur. Böyüməyə başlayır. Çünki hədislərdə qəlbi bənzədiblər nəyə? Qaba bənzədiblər. Via kəlməsi gəlir. Kullu via'in yetazayyaq. Bütün qabların bir dənə xüsusiyyəti var ki, ora suyu töksən daha daralır da, həcmi da ondan artıq dökə bilmər. Amma yeganə deyir qəlbdir ki, elə bir qabdır ki, nə qədər rəhmət gəlsə böyüyər. Böyüt qəlbivi. Rəcəblə Şaban ayı böyütmək üçündür. Amma bir dənə bir söz deyim sizə. Vay o gündən ki, insan o qabı yağış yağmaq üçün hərə bir dənə qab qoyur, yağış yağır, o qabın tutumu qədər tutaq ki, bu stəkan da nəzər alın. Da, qəlbimiz bu qədərsə bu qədər dolacaq. Düzdür. Bəli. Qəlbimiz biraz böyük olsa nə olacaq? Daha böyük qəlb, feyzi qəlb. Ramazan ayında yağış, leysan yağış yağacaq. Qəlbimizi böyütməliyik. Allah Quranda deyir, nüqəllib əfidətəhum. Bəzilərini bir həddə enərlər, tənəzzül eləyərlər ki, qəlblərini çevirərəm. Təsəvvürün ki, stəkanı belə çevirdik. Nə baş verdi? Yağış tökülsə də dolmayacaq ki. Nüqəllib çevirərik. Niyə nüqəllib? Çünki düz yolda getmədi. İlahi yoldan keçdi. Deməli, biz qəlbimizi böyütməliyik. Rabb bizi nəyə elmən? Qəlbimizi böyüt, ya Rəbbəl aləmin. Vücudumuzu böyüt, Allahım. Rəcəb ayı və Şaban ayı bu üçün böyük bir fürsətdir. Ruh ki, böyüməyə başladı. Ruh ki, oldu ələm nəşrah ləkə sadraq. Orada da okuyan qədər olsan, ora atılan daşlar neyin yer ki? Çıngıllar neyin yer ki? Udar hamısı o daşları o okuyan. Amma biraz balaca bir o fikir versə, bir çalı olsa, bir daşadan gibi silikələnir. Bəzi sözlər nə olur? Bizi yorur. Niyə ruhumuz balacadır? Ona görə sıxılırıq. Bu bir amildir. Amillərdən biri günahlarımız ola bilər. Günahın bir dənə xüsusiyyəti var, ruhda sıxıntı yaradar biləsiz. Üçüncü məsələ. Təvəkkül problemimiz olsa, o insan ki daha, məsələn, dünyasını dəyişsə, başlayır sıxılmağa. Necə? İzah verirəm sizə. Bir adam bir növ dünyasını dəyişir, dostu tanışır, adam qəmlənər də, dostum itirdim. Bir də var sənin ümidin, gümanın o idi. Sən gücü qüdrəti ondan bilmirsən. O da yoxdur. O da küsüb səndən, o da səndən ayrılıb. O da məsələn dünyasındır. Sən sıxılırsan. Həyat sönəcəksən. Bəli. İnsan gəlir, qüdrəti Allahdan bilsin, gücü Allahdan bilsin. Əhvanəli buyut ləbeytul ənkəbut. Allahdan başqa bütün qüdrətlər hörümçü evinə bənzəyər. Hörümçü evi düzü nizamlıdır, qəşəngdir, həndəsə hesablamalarla da. Üfürsən nə olar? Darmadağın olar. Amma Allah deyir, liyutfiyo nur Allah, istəyirlər üfürməklə Allahın nurunu söndürsünlər, günəşi üfürməklə söndürmək olar. Nəticə belə böyük bir dənə tonqal yanır, onu üfürməklə söndürə bilərsən, özün yanarsan. Əsla. Özün yanarsan, özün aradan gedərsən. Bəzi vaxtlar sıxıntının səbəblərindən biri, o qədər insan başqa dostlarının gücünə, filan kəs, məsələn, filan vəzifədə də ona o qədər inanır, yəni daha Allahı unudub, o məni xilas edir. O fikir verdiniz. Onu da itirəndə sıxılma gəldi, sıxıntı gəldi. Amma yox, qüdrət kimdir? Allahdır. Ələ kulli şeyin qədir kimdir? Allahdır. Güclü qüvvətli kimdir? Allahdır. Və mə əntumul füqara iləllah fəhvəl qəniyyul həmid. Hamvuz, fəqirsüz, zəifsüz. Qəni kimdir? Ehtiyatsız kimdir? Allahdır. O, bu təz zihniyyət adam həmişə möhkəm dayaq üstədir. Dağ kimidir. Çünki Rəbbəsi. Və məyində kum yənfəd və məyində Allahi bax. Allah deyir, Quranda deyir, nə ki siz baxırsız, görürsüz, onlar aradan gecək, ya, fanidir. Baqi mənə. Baqiyə bağlan, baqiyə. Fanini qoy kənara. Demirəm, insanlara qarşı eytinasız ol, eytinasız. Demirəm, kimsə sənə yaxşılıq etsə, onu təşəkkür edin. Əsla bunu demirəm, mən belə təbliğ eləmişəm məgər. Yox. Amma lütf Allahdandır. Güc ondandır, qüdrət ondandır. Bir sıxıntımız da bu ola bilər olsun ki, niyə sıxılırıq? Üç, bir dənə də bir ali sıxıntı var. İmam Zaman əleyhissalam narahat olsa deyirlər, iman əhli narahat olur. Onun qəlbi sıxılanda deyir, o sıxıntıdan gələr bir damla bizə düşər. Çünki qəlbdəki sinxiyyət var. Möminlərin xüsusiyyətləri ilə. Qəlbdəki bir sıxıntı var. O cür nə yaranır? Allah özü kəməz.